Astarada karantin qaydalarını pozduqlarına görə restoran sahibi və toy təşkilatçısı cərimə olunub. Rayon polis şöbəsinin əməkdaşları tərəfindən karantin rejim qaydalarının icra olunmasına nəzarət məqsədi ilə keçirilən müvafiq tədbirlər zamanı Astaranın Pensər kəndi ərazisində yerləşən restoranda bu tələblərin pozulması müəyyənləşib. Bununla bağlı olaraq restoran sahibi və toyun təşkilatçısı barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddəsinə əsasən inzibati protokol tərtib edilməklə cərimə olunublar.